Lakin mənə də Turğay oğlu Teymur deyərlər. O, kino sənətində imzasını atan sənətkarlardandır. Adı çəkiləndə ilk olaraq yada Topal Teymur obrazı düşür. Televiziya tamaşasında oynadığı hökümdar rolu ilə tamaşaçıların təsəvvüründə qəddar bir obraz yarada bilmişdi. Zəhmi ilə, görkəmi ilə, hətta səsinin təmbiri ilə. Dinsizin birinə qalib gəlmişik. Çəkiliş olmayan vaxtı ondan həmişə bir yerdə olan bir insan, ünsiyyətdə olan, tanıdığım bir insanın oynadığı obraza mən baxanda mən vahimə keçirirdim, qorxurdum ki, belə xəlifə olar. 76 filmdə Xanızadə imzasını atır. O böyük ad nə qədər calib heyrət. Başlayırdım onun orada iblis nədir, həminki o sözləri. Mən də haradasa əzbərləmişdim, onu deyəndə əsəbləşirdi, o ümumiyyətlə istəmirdi ki, qızları incəsənət.